Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Laf TV-nin efirində müzakirə vaxtı sizinlə mənəm Ləman Ələşrəf qızı. Deməli əziz tamaşaçılar, qiymətlərin artmasından danışacağıq. Bilirsiniz ki, bayram günlərində artan qiymətlər bir daha emmir. Yəni, belə bir o məşhur sloqanı bu qiymətlərə biz tətbiq eləsək, belə bir mənzərə yaranır. İndi də Novruz bayramı ərəfəsində qiymətlərin xeyli dərəcədə artdığını görürük. Yerim gəlmişkən bununla bağlı çox maraqlı bir araşdırma aparılıb və bu araşdırmanı bizə çatdıran Musavatdır. O yazır ki, kərə yağlarının əl yandıran qiymətləri və bayramdan sonra daha da bahalaşıb. Prinsipcə bunu Dövlət Statistika Komitəsinin məlumatına görə paylaşıblar və Azərbaycanda kərə yağının bahalaşması son günlərin ən çox müzakirə olunan mövzusuna çevrilib. Qiymətlərin nəzərə çarpacaq dərəcədə artması narazılığa səbəb olub. Kərə yağı idxalı ilə məşğul olan şirkətlər qiymət artımının səbəbini yağ ixrac edən ölkələrin qiymətləri bahalaşdırması ilə izah ediblər. Rəsmi qurumlar isə ciddi bahalaşmanın qeydə alınmadığını bildirir. Dövlət Statistika Komitəsinin məlumatına görə 2024-cü ilin yanvar ayında yerli kərə yağının 1 kiloqramının orta pərakəndə satış qiyməti 18,91 manat idisə, may ayında bu rəqəm 19,136 manata yüksələrək 2,3% artım göstərib. Eyni dövrdə idxal kərə yağının qiyməti isə 19,53 manatdan 19,79 manata qalxaraq 1,3% artım olub və yeni Musavatın əməkdaşı bir neçə marketdə olub, qiymətlərlə maraqlanıb. Bakıda kərə yağı qiymətləri markaya, çəkisinə və satış deməli, məntəqəsinə görə dəyişir. Əvvəlcə ən bahalı kərə yağlarının qiyməti haqqında bir siyahı var, əziz tamaşaçılar. Burada bildirilir ki, prezident yağının 1 kiloqramı 34 manatadır. 82% göstərilir, deməli, artım görünür. Deməli, Newland yağı var, 22,45 azeyinə və Almanya istehsalı olan Gerda yağı var, kiloqramı 27 manat 50 qəpikdir. Eyni zamanda Zelandiyanın Golden Crown yağı var, 23 manat 40 qəpik. Mən xatırlayıram ki, heç zamanında o yağları biz o qədər də bəyənib almırdıq. Amma indi onun kiloqramı 23 manat 40 qəpiyə qalxıb. Belarus yağları var, 20 manat 70 qəpik. Və sair və ilaxı Türkiyə istehsalı Pınar yağı isə hətta 29 manatdır, 28 manat 55 qəpik və sair və ilaxır. Yəni qiymətlərdən açıq aydın görünür ki, yağların qiyməti günbəgün artır və bu arada, əziz tamaşaçılar, çox maraqlı bir xəbər. Deməli, qiymətlərin artmasına etiraz və marketləri bir həftəlik boykotu məsələsi var. Bu, dünyada xəbər manşetlərinə daşınan bir xəbərdir. Bakıda, Azərbaycanda deyil, İsveçdə alış-veriş edənlər ərzaq qiymətlərinin fantastik artımına görə supermarketləri boykot edirlər. Bəzi hesablamalara görə 2022-ci ilin yanvar ayından etibarən İsveçdə bir ailənin qidasının illik dəyəri 30.000 kron artıb. Tezliklə bir paket qəhvənin qiymətinin 100 kron simvolik nişanına çatacağı gözlənilir. İsveç Statistika Komitəsinin məlumatına görə ötən ilin əvvəlindən bu rəqəm 1/4-dən çox artıb. The Guardian nəşri yazır ki, sosial mediada yayılan viral paylaşımlar sayəsində kampaniya milli müzakirə nöqtəsinə və siyasi debat platformasına çevrilib. Etirazçılar qiymətlərin bahalaşmasının səbəbini öz mənfəətlərini müştərilərdən üstün tutan supermarketlərin və iri istehsalçıların oligopoliyasında, həmçinin şirkətlər arasında rəqabətin olmamasında görürlər. Lakin supermarketlər, hərbi münaqişələr, geosiyasət, əmtəə qiymətləri, məhsuldarlığı və iqlim kimi müxtəlif amilləri də günahlandırırlar. Və The Guardian yazır ki, bu son həftələrdə Avropada artan yaşayış xərclərinə qarşı keçirilən etiraz aksiyalarından biridir. Keçən ay Bolqaristanda alıcılar ərzaq qiymətlərinin artmasına etiraz əlaməti olaraq iri pərakəndə satış şəbəkələrini və supermarketləri boykot etmişdilər ki, bu da dövriyən demək olar ki, 30% azalmasına səbəb olub. Yanvar ayında Xorvatiyada başlayan boykot
Bosniya və Hersegovina, Montenegro və Serbiyaya da yayılıb. Sosial mediada itirəcəyimiz heç nə yoxdur, amma qazanacağımız hər şey var. Mesajları da yer alıb. Əziz tamaşaçılar, bu əlbəttə İsveçdə və yaxud Avropanın digər ölkələrində keçirilən etiraz aksiyalarıdır qiymət artımına görə. Bizdə əminəm ki, nə aksiya yoxdur, nə filan yoxdur, amma qiymət artımı var. Ona görə də qonağımla Ümid Partiyasından Anar İsayevlə gündəmi müzakirə edəcəyik. İqtisadçı Anar bəy və əminəm ki, çox maraqlı bir müzakirəni reallaşdıracağıq. Sizdən ricam verilişimizi bəyənin və paylaşın. Mən isə əlbəttə qonağımı salamlayacağım. Anar bəy, xoş gördük sizi. Xoş gördük Məman xanım. Xoş gününüzə görək. Deməli, əslində bu qiymətlər nə dünən, nə bugün artmayıb. Yəni biz bilirik ki, Azərbaycanda manatın da həqiqətən dəyər itirdiyini hər gün biraz daha artıq görürük. Qiymətlər fantastikdir. Mən artıq kərə yağının qiymətlərini, yeni müsabatın araşdırmasına əsasən sizin diqqətinizə çatdırdım. Əminəm ki, yəni ailəsində, evində, eşiyində kərə yağından istifadə edən hər kəs bu qiymətləri bilir. Amma ailələr də var ki, ümumiyyətlə kərə yağına möhtac qalıb, heç istifadə eləyə də bilmirlər. Çünki həqiqətən də maaşları o qədər deyil, adamlar var, ümumiyyətlə pensiya ilə yaşayırlar. Pensiyaçı, məsəl üçün, o kərə yağını necə alsın, yesin ki, kilosu 34 manadadır və yaxud 27, 28, 29, 30 manat civarındadır. Buyurun eşdirəm sizə. Yəni, kərə yağının qiymətindən başlayaq elə bilinci. Çünki hər günlük qida rasyonumuza yağ mütləq olmalıdır və kərə yağı da mütləq olmalıdır. Niyə artır bu qiymətlər? Niyə bu qədər fantastik dərəcədə? Bax, Azərbaycanda bunun köklü məsələsi, köklü səbəbləri var. Köklü səbəblərinin birinci əsas səbəbi ondan ibarətdir ki, biz hər zaman demişik, burada sizin efirdə də keçən dəfə də səhv etmirəmsə, bu yağ məsələsini, yəni kərə yağı məsələsini müzakirə edəndə Azərbaycanın idxaldan asılı olması məsələsi əsas rol oynayır burada. Bilirsiniz, Azərbaycan ümumiyyətlə aqrar ölkədir, kənd təsərrüfatı ölkəsidir. Azərbaycan özü daxili tələbatın heç olmasa 50-60%-ni ödəyə biləcək yağ istehsal etməlidir ki, xaricdən asılılığı aşağı düşsün. Bu günləri demək olar ki, Azərbaycan 80%, hətta mən deyərdim 90%-ə yaxın kərə yağının deməli kənardan alır. Niyə özümüzdə örüş yerləri? Çünki kimlərinsə örüş yerləri, heyvandarlıq. burada çox faktorlar var. Bəli, o siz dediyiniz faktorlar da onun içərisindədir ki, yəni heyvandarlığın inkişaf etdirilməsi üçün şərait yoxdur, zəmin yoxdur. Sonra yem bahadır və s. və s. Yəni yerli istehsala stimul verməlidir. Yəni hakimiyyətin, dövlətin əsas məqsədi ondan ibarət olmalıdır ki, yerli istehsala stimul versin, yerli sahibkarlara dəstək olsun, sahibkarlığa dəstək fondu yaradılıbdır əslində belə götürəndə. Sonra dövlətin həyata keçirdiyi, belə deyim də, bölgələrin iqtisadi inkişaf proqramı var idi. Hər 5 ildən bir yeni proqramlar tərtib olunurdu və bölgələrdə iqtisadi məşğulluğu, həmçinin deməli, iqtisadiyyatın, kənd təsərrüfatının inkişafı üçün müəyyən layihələr həyata keçirilir. Dövlət tərəfindən subsidiyalar verilir. Lakin bu yetərincə deyil. Bax, siz qeyd etdiyiniz və istifad etdiyiniz mənbənin də araşdırmaları göstərir ki, doğrudan da Azərbaycanda son bir ayda, hətta mən deyərdim ki, bir ayda da deməzdim, bayram ərəfəsində artıq kərə yağının qiyməti fantastik dərəcədə artıbdır. 5%, 10%, hətta 15%-ə qədər artımlar var. İndi orada 82% orada siz dediyiniz yağlılıq dərəcəsi idi. 82%, yəni 82% yağlılıq dərəcəsi olan kərə yağının qiyməti bəli 34 manat. Bu fantastik rəqəmdir. 1 kiloqram yağın qiyməti 34 manatdır. Halbuki keçən illə biz onu müqayisə etsək, dediyim rəqəm, yəni o faiz artımını biz burada görərik ki, hətta 10-15% civarında artım var. Və bu artımın da əsas məqsəd səbəblərindən biri mən bayaq qeyd etdim ki, bizim aldığımız, istifadə etdiyimiz yağların hamısı xaricdən idxal olunur Azərbaycana. Və ondan əlavə, məsəl üçün, burada bir çox faktorlar var. Bayaq siz marketlər şəbəkəsini dediniz, doğrudur. Marketlər şəbəkəsi də öz marjalarını həddən artıq yüksək qoyurlar. Yəni, digər xərclərini bağlamaq üçün dünənə qədər belə deyək də, əslində, burada iqtisadiyyatın bir qədər şəffaflaşdırılması rolunu da danmaq olmaz burada. Belə deyim ki, dünənə qədər böyük marketlər, ümumiyyətlə, kölgə iqtisadiyyatı dediyimiz iqtisadiyyat Azərbaycanda daha vüsət almışdı. Və zaman-zaman həm Vergilər Nazirliyinin, həm dövlətin apardığı deməli, islahat nəticəsində artıq o kölgə iqtisadiyyatının müəyyən bir hissəsini artıq kölgədən çıxarda biliblər. Və kölgə iqtisadiyyatı olan yerdə hər zaman, yəni vergidən,
dövlətdən, büdcədən gizlənmələr olurdu və bu da istər-istəməz deməli qiymətlərə təsir göstərirdi. Bu günləri artıq hər şey əgər gün işığına çıxıbsa, bugün kölgədən çıxıbsa, hər şey şəffafdırsa, gələn gömrük bəyannamələri gömrükdə də olurdu, sonra satışda da olurdu, satışın dövriyyənin gizlədilməsi, gömrükdə fərqli adlarla və yaxud da fərqli qiymətlərlə ölkəyə mədaxil olunması, idxal olunması və s. və ilə. Yəni bunların hamısı artıq şəffaflaşıb demək olar ki, müəyyən bir qism deyim ki, təxminən 60-70% kölgə iqtisadiyyatı artıq aradan qaldırılıbdır. İstər-istəməz bu sahibkarların qazancına təsir göstərən, yəni gəlirinə, mənfəətinə təsir göstərən bir faktorlardır. Dünənləri sahibkar kölgə iqtisadiyyatında, yəni dövlətdən oğurlayardısa, gizlədərdisə, büdcədən gizlədərdisə öz gəlirlərini, yəni şəffaflıq yox idisə, gəlirlərin artıq bu günləri müəyyən həmin o gəlirləri qazanmadığına görə marjanı artırmağa məcburdur. Qiymətləri qoyub öz marjasını artıq onun üzərinə qoyub, fərqi yoxdur. O istehlakçı ən son onsuz da zərbə istehlakçıya dəyir hər zaman. Yəni bütün demək sahibkar üçün həmin o marjasını, o qazancını, o mənfəətini yenə də qazanır. Çünki o həyat səviyyəsinin, ümumiyyətlə həyat şəraitinin, ümumiyyətlə həyatın onun üzərində qurubdur. Aşağı düşdükcə istər-istəməz bunun da həyatına təsir göstərir. Onu saxlamaq üçün və digər məqamlar da var burada. Biz qiymətə təsir göstərən amillərdən deməli ölkə daxili amillər də əsas rol oynayır. Burada rol oynayan məqamlardan bəziləri mən qeyd edeyim ki, bilirsiniz ki, bizdə keçən ildən bu ilə iki dəfə demək olar ki, bir il ərzində hətta 2 dəfə enerji daşıyıcılarında qiymət artımı oldu. Yəni kommunal qiymətlər, elektrik enerjisinin, suyun, qazın və s. Gediş haqqı, yol və əsas məsələ, bəli, nəqliyyat vasitələri. Yəni bu dediyimiz məsələlər hamısı maya dəyərə təsir göstərən amillərdir. Biz deyir o Yezid üçün deməli İmam üçün ağlayanda Yezid üçün də bir ağlamaq lazımdır. Yəni o nöqteyi nəzərdən mən deməyim odur ki, yəni sahibkarlar da bu artımlar fonunda istər-istəməz bunlar hamısı maya dəyərə həm istehsalda, həm də fərqi yoxdur satışda. Çünki əgər biz ölkədə deməli benzinin qiymətini qaldırırıqsa, neftin qiymətini qaldırırıqsa, yanacağın qiyməti qalxırsa, bu istər-istəməz daşımalara təsir göstərir. Baxın, xüsusilə siz qeyd elədiniz, artım əsasən kənd təsərrüfatı mallarında, yəni kənd təsərrüfatı məhsullarındadır. Biz bunu zamanında demişdik ki, neftin qiymətinin, salyakanın qiymətinin qaldırılması, ölkədə istehsal olunan benzinin hətta qiymətinin qaldırılması bu istər-istəməz ölkədə qiymət artımına gətirib çıxaracaqdır. Bu daşımalara təsir göstərir. Çünki bilirsiniz ki, kənd təsərrüfatı məhsulunu əldə etmək üçün bütün texnika hamısı belə deyək də yanacaqla işləyir və dizel yanacaqla işləyir və bunun da qiymətini biz hələ son dövrdə bir təxminən 15% artırdılar da 80 qəpikdən 1 manata gətirdilər, çıxartdılar və bundan sonra da artım gözlənilmir, bilmək olmaz. Bu məqamlar var və digər bir məqamda mən sui-istifadə hallarını mən sizə deyim ki, bizdə hər zaman fürsətçilik. Bayramı görən kimi dərhal qiymətləri qaldırırıq və bilirik ki, o qiymətlər artıq oturuşacaq və yeri enməsi yoxdur. Yeri gəlmişkən, əziz tamaşaçılar, Natiq Cəfərli yağlarla bağlı maraqlı bir açıqlama verib, deyib, problem ondan ibarətdir ki, otlaq sahələrinin və mal-qaranın artması prioritet elan edilsə də, əks effekt verdi. Son illər müşahidəçisi göstərir ki, son illərin müşahidəsi Azərbaycanda mal-qaranın sayında ciddi azalma var. Hətta Kənd Təsərrüfatı Nazirliyi də bir neçə gün bundan əvvəl bunu açıqladı. Təəssüf ki, bunu insanların daha çox ət yeməsi ilə əlaqələndirdi. Lakin əsas səbəb kənd təsərrüfatında maldarlıqla məşğul olanların təşviq proqramlarının zəif olması, yemin bahalaşması, otlaq sahələrinin az olması və yaxud da yem bazaları üçün nəzərdə tutulan otlaqlarda texniki bitkilərin əkilməsidir. Bu kimi məsələlər Azərbaycanda son illər mal-qaranın sayının nəzərə çarpacaq dərəcədə azalmasına səbəb olub. Halbuki azad edilmiş ərazilərin bəzi hissələri əsasən də Kəlbəcər, Laçın və Qubadlı otlaqlar üçün əlverişlidir. Ümid edirəm ki, orada məskunlaşma baş tutandan sonra kərə yağının istehsalında artım görünə bilər. Azərbaycanda yerli istehsal adı altında şirkətlərə məxsus yağların bolluğunu görürük, lakin onların heç biri yerli istehsal deyil. Sadəcə ölkəmizdə qablaşdırılır. Çox zaman bu yağlara qatqılar qatmaqla, tərkibi ilə oynayırlar
Bu da bazara çıxarılan yağların keyfiyyətində problem yaradır. Tərkibi 100% kərə yağından ibarət olmur. Qiymətlə bağlı hökumətin əlində işlək mexanizm var. Təəssüf ki, ondan istifadə etmirlər. Məsələn, yerli istehsalın çox az olduğunu nəzərə alaraq kərə yağının gömrük rüsumlarını azaltmaq, hətta sıfırlamaq da olar. Beləliklə, vergi və gömrük rüsumlarını azaltmaqla bazarda satılan məhsulların qiymətinə müsbət təsir etmək mümkündür. Bax, bu məqamdan, bu sonuncu məqamdan elə iqtisadçı həmkarınız danışır. Mümkün deyil, deməli bunu etmək və niyə etmir hökumət? Niyə bunda maraqlı deyil o zaman? Baxın, Ləman xanım, mən bayaq qeyd etdim ki, əslində masa üzərində hökumətin belə bir planı var. Yəni qeyd etdiyim kimi bölgələrin iqtisadi inkişafı proqramı həyata keçirilir. Lakin bunlar hamısı, yəni belə deyim, sözdədir. Yəni dəstək olur. Əməldə də var əslində, amma biri var, şərt o deyil ki, dövlət büdcədən vəsait ayırsın layihənin həyata keçirilməsinə. Həm də həmin layihənin hansı formada həyata keçirilməsi, ümumiyyətlə həyata keçirilib keçirilməməsinə nəzarət mexanizmi varmı? Yoxdur. Əlbəttə yoxdur. Vəsait ayrılır, kimsə hansısa bir layihəni qoyur, tutaq ki, kənd təsərrüfatı məhsul istehsal edəcək, tutaq ki, bağçılıq salır, bağ sahələri salır, ya üzümçülük olsun, ya fındıq bağları olsun, ya meyvə bağları və s. və ilə axır. Və yaxud da ki, biz hər zaman burada danışmışıq, yağdan əlavə digər strateji məhsul olan taxıldan danışmışıq. Taxılçılıq məsələsi, dənli bitkilərin məsələsi hansı vəziyyətdədir? Yəni, dövlət buna nəzarət edirmi ki, subsidiya ayırır, hər hektara görə 240 manat subsidiya ayırır taxıla görə və ayırdığı ərazilərdə həmin taxılın məhsuldarlığı hansı səviyyədədir? Əgər bir hektardan sən 600-700 sentner məhsul götürürsənsə, sən niyə görə bunu sən maliyyələşdirməlisən? Nəyə görə dövlət büdcəsindən həmin ərazilər maliyyələşdirməlidir? Siz oxudunuz ki, Natiq Cəfərli də dediyi kimi, həmin ərazilərdə taxıl əkilməsin, həmin ərazilər otlaq kimi istifadə olunsun, heyvandarlıq üçün istifadə olunsun və yaxud da digər dənli bitkilər üçün nəzərdə tutulsun. Yəni, o nöqteyi nəzərdən ümumiyyətlə, kənd təsərrüfatı, ümumiyyətlə idarə etmə, iqtisadi idarə etmənin formulası dəyişməlidir. Yəni, elə bil ki, Sovet hökumətindən qalma bir metodla idarə olunur. Bu günləri fərqli metodlar. Artıq biz Fransa, Hollandiya, Kanada, digər dövlətlərin təcrübələrindən yararlanmalıyıq. Yəni, kənd təsərrüfatı sahəsində inkişaf etmiş ölkələrin təcrübələrindən biz yararlanmalıyıq. Yəni, bu günləri, dediyim kimi, ancaq və ancaq sözdə danışılır, deyilir, amma ortada nəticə yoxdur. Yağlardan dediniz, bəli, doğru buyurulur. Azərbaycanda yağ istehsal edən, kərə yağ istehsal edən bir və yaxud da iki mən marka tanıyıram. Yəni, Azərbaycan brendi ilə buraxılır. Lakin digərləri qeyd olunduğu kimi xaricdən xammal formasında gəlir, Azərbaycanda qablaşdırılır. Nəinki yağlar, digər məhsullarıdır. Hətta Qarabaşaqdan tutmuş, Qarabaşaqdan tutmuş hamısına ki, mən sizə deyirəm ki, baxarsınız, Azərbaycanda qablaşdırıldığına görə hansısa bir şirkətin, müəssisənin, fiziki şəxsin adına yazılır o. Adı qeyd olunur ki, Azərbaycan istehsal. Amma bu Azərbaycan istehsal deyil ki. Çünki Azərbaycanda birinci növbədə bir o qədər dediyimiz kimi istehsal gücü yoxdur. Heyvandarlıqdan danışdınız. Əlbəttə, heyvandarlığın inkişafı üçün zəmin lazımdır, otlaq sahələri lazımdır, heyvandarlıqla məşğul olan fermerlərə ciddi dəstək lazımdır, kreditlər verilməlidir. Bu şərtlərdən biri budur. Bu günləri yemin qiyməti, ot qiymətinədir. Və biz hər gündə, siz təsəvvür edin ki... Adamlar mal saxlamaq istəmirlər. Axı sərfəli deyil. Kəndli üçün, fermer üçün, sahibkar üçün bu sərfəli deyil. Ona görə də bunu nəyə görə saxlasın ki? Ona görə ya baha eləyəcək, ya da qatqısını qatacaq. Orada şəffaflıq da yox, sözü. Və əsas məsələ odur ki, yəni bu kənd təsərrüfatı belədir ki, kənddə yaşayan əhali də öz təsərrüfatından axı bazara təklif edir. Öz məhsullarını, öz əkib becərdiyi bostan məhsullarını, meyvələri, həmçinin siz qeyd edildiyiniz kimi ət və ət məhsullarını kənddə yaşayan insanlar həm də dəstək olurlar. Yəni, iqtisadiyyatın inkişaf etməsinə, iqtisadiyyatın çiçəklənməsinə və bolluğun yaranmasında əsas faktorlardan biri də kənd yerlərində, rayon yerlərində yaşayan əhalidir. Və bu günləri, məsəl üçün, biz gedək, əvvəl xatırlayırsınızsa, hansı qapıya gedirdin, hansı qapını açırdın, orada belə deyək də sürü ilə var idi. Bu günləri, amma hansı qapını açsaq, görəsiz ki, 3 dənə qapısında
toyuq var, ya 2 dənə hündüşka var, ya 1 dənə heyvan saxlayır, ya saxlamır. Onu da soruşanda deyir ki, uşaqların südünü təmin eləmək üçün 1 dənə heyvan saxlayır. Amma yəni buna görə də bunun da hamısına səbəb təsir göstərən amillər qiymət amilləridir. Hər şeyin qiymətinin baha olmasıdır. Otlaq sahələrinin olmamasıdır. Bunu dəfələrlə biz qeyd edirik ki, hətta biz informasiyada üzr istəyirəm, bayaq oxuduq ki, İsveçdə idi, İsveçrədə idi dedim. Yəni o da bilirsiniz ki, kənd təsərrüfatı orada da inkişaf edibdi. Biz çox vaxtı baxırıq, nə bilim, oradan gələn südlər, yağlar, oranın yağlarından çox vaxt alırıq, istifadə edirik və s. və ilə axır. Oranın özündə belə görürsünüz insanlar qiymət artımına görə. Amma orada qiymətlər hər halda Azərbaycanın orta statistik adamının aldığı qiymət deyil. Orayla bura müqayisəyə gəlməyəcək dərəcədə fərqlidir. Yəni indi orada yazıblar, kimsə bir rəyə gözümə, İspaniyada yazır Qafqaz, 1 kiloqram kərə yağı təxminən 9 avrodur, minimum əmək haqqı isə 1300 avro. Yəni yağın kilosu təxminən Azərbaycandakı ilə eynidir, hətta biraz ucuz, amma minimum əmək haqqı ilə müqayisə edin bunu. Təbii, bütün Avropa ölkələrində biz minimum əmək haqqı ilə Azərbaycandakini müqayisə etsək, tərəzinin gözü çox əyilər, biz aşağıda qalarıq, yəni biz bunu bilirik. Və ona görə də o hətta orada, yəni rifahı yüksək olan ölkələrdə adamlar öz etirazını bildirir ki, bu qədər qiymət artımı olar. Avropada, ümumiyyətlə Avropa ölkələrində siz qeyd etdiyiniz həmin o coğrafiyada uzun müddət stabil qiymət olubdur. Yəni onlar üçün biz bayaq qeyd elədik Azərbaycanda. Bizdə elə bil hər bayramdan bayrama, hər çərşənbədən çərşənbəyə, ildən ilə qiymət artımı, ayba-ay qiymət artımları artıq bizdə bu bir adət halına alıbdır, bəli. Amma Avropada stabil olubdur qiymətlər. Dünyada ümumiyyətlə bu qeyd olundu. Dünyada baş verən bu iqlim dəyişmələri də birbaşa kənd təsərrüfatı məhsullarının istehsalına təsir göstərən amillərdəndir. Yəni quraqlığın olması, bilirsiniz ki, son zamanlar deməli iqlim dəyişmələri ilə əlaqədar olaraq kənd təsərrüfatında dünyanın hər yerində ciddi təsirlər olur. Məsəl üçün Azərbaycanın kənd təsərrüfatı məhsulları ixal elədiyi ölkələrdən biri də qardaş Türkiyə dövlətidir. Yəni Türkiyədə də bilirsiniz ki, həm deməli iqtisadi vəziyyətin hansı durumda olduğu hər kəsə bəllidir. Orada da inflyasiya kəlləçarxdadır, inflyasiya səviyyəsi çox yüksəkdir. Hər zaman çiftçilər, onlar çiftçi deyirlər, çiftçilərin vəziyyəti hər zaman qeyd olunur orada, həm müxalifət, həm hökumət tərəfindən də ki, getdikcə durum ağırlaşmağa doğru gedir. Yəni əgər bizim çıxan adamların əksəriyyətdə çoxsu daha çox o səbəbdəndir yəqin ki. Yəni ümumiyyətlə Türkiyənin iqtisadi vəziyyəti artıq faciəvi bir hala gəlib çıxdı. Yəni Türkiyədə bizim əlaqələrimiz də var, yaxın dövlətlə qeyd etdiyimiz kimi ticarət tərəfdaşımızdır. Ümumiyyətlə Azərbaycanın deməli xarici ticarət balansında öndə yerlərdən, yəni ixal məhsullar üzrə Türkiyə əsas yerlərdən biridir. Xüsusilə kənd təsərrüfatı məhsulları. Ümumiyyətlə Türkiyə kənd təsərrüfatı məhsullarını dünyaya ixrac edən ölkələr siyahısında birinci beşlikdə yer tutan bir ölkədir. Məsələn, meyvə ixracına görə mən qeyd etmək istəyirəm, xüsusilə dünyada demək olar ki, 3-cü yerdədir. Səhv etmirəmsə 3-cü yerdədir Türkiyə dünya meyvə ixracına görə. Və bugün Türkiyənin vəziyyəti göz qarşısındadır. Yəni inflyasiya, iqtisadi krizis, istər-istəməz Türkiyədə də çiftçiləri, ümumiyyətlə kənd təsərrüfatı ilə məşğul olan əhalini belə, hətta artıq onlarda da gəlirli səviyyəsi aşağı düşdüyünə, gəlir aşağı olduğuna görə istər-istəməz orada da artıq belə bir krizis yaranıbdır. Və bu da Azərbaycan kimi dövlətlərə, yəni idxaldan asılı olan dövlətlərə təsir göstərir. İnflyasiya məsələsi, bayaq qiymətlər artımını Azərbaycanda siz qeyd edərdiniz ki, Azərbaycanda manat dəyərdən düşür. Pulun dəyəri yoxdur. Bax, bu həmin inflyasiyanın göstəricisidir. Qiymətlərin artımı, istər-istəməz qiymət artımı və əhalinin gəlirlərində artım olmadığına görə bu istər-istəməz hər bir əhalinin cibində özünü biruzə verir. Yəni biz bunu yaşamışıq da, zamanında yaşamışıq. Mən xatırlayıram ki, 90-cı illərin biz tələbə idik, əvvəlləri edilməm, 93, 95 il pul nə vaxt dəyiş, öldü. Həqiqətən çox dəhşətli bir mənzərə idi. Onda biz deməli iş yerindən aldığımız maaşla o dövrdə yaxşı xatırlayıram ki, 90-cı illərin əvvəllərində bu Mars, Snickers, bu qəbildən olan bountylər təzə gələn vaxtlar idi. Bir dənə-dənə satılan vaxtlar idi. Söhbət o kiloluq konfetlərdən getmir.
Yadıma gəlir ki, bir maaşı az qala 3 dənə konfetə verirdi. Bir maaşı, normal bir əmək haqqını verib o 3 dənə, 4 dənə konfet alırdı. Bax, belə bir dərəcəli, dəhşətli bir dərəcə manat ölmüşdü. Mən açığı onu yaşayan bir adam kimi gözüm qorxmağa başlayır ki, bizim manatın bundan da pis günü olacaq, pis günə daha doğrusu manatımız o pis günə yaxınlaşmır ki, bu biraz məni narahat eləyir. Bu gündən biz baxsaq, hələ ki siz dediyiniz həmin o vəziyyətin olması, yəni artıq həmin dövrlərdə inflyasiyanın hiper deyilən bir səviyyəsi var. Yəni hiperinflyasiya səviyyəsi idi 90-ların əvvəlində. Bizim neft müqavilələrimiz bəli, 1000% idi. Amma bu günləri fərqlidir. Bu günləri Azərbaycanın büdcəsi var, büdcə formalaşıbdır. Yaxşı pis iqtisadiyyat var. Yəni oradan büdcə vergilərdən daxil olmalar var. Amma pis tərəfi ondan ibarət ki, yenə də qeyd etdiyim kimi Azərbaycan yenə də büdcənin əsas hissəsi neft və neft məhsullarından gələn gəlirin üzərində qurulubdur. Və bilirsiniz ki, neftin qiymətinə təsir göstərən amillərin içərisində dünyada baş verən siyasi proseslər də rol oynayır. Təbii. Siyasi proseslərdən asılı biz dövlətimizi, ölkəmizin iqtisadiyyatını bu vəziyyətə gətirib çıxartmışıq. Siz təsəvvür edin ki, Azərbaycan bu qədər neft pullarının qarşılığında yenə də idxaldan, bax, bayaqdan biz bütün hər şeyin kökü yenə də gəlir yerli istehsalın artımına deməli və yerlərdə deməli insanları təşviq etmək, həm kənd təsərrüfatı məhsullarının deməli əkilib becərilməsi, istehsal edilməsi, həm də digər sənaye məhsullarının. Biz amma nə edirik? Biz neftdən gələn vəsaiti fərqli yerlərə, fərqli istiqamətlərə xərcləyibdir. Ta siz dediyiniz o 94-cü ildən bu yana. Yəni bizdə bilirsiniz ki, neftdən deməli gələn gəlirin əsas böyük hissəsi 2000-ci illərə təsadüf edir. 2005, 2008, 2010-cu illərdə böyük pullar daxil oldu Azərbaycana və bunun nəticəsində biz istəyirdik ki, iqtisadiyyatımız böyüsün, iqtisadiyyatımız genişlənsin. Çox təəssüf ki, buna müvəffəq olmadı. Buna müvəffəq ola bilmədik. Yəni yanlış yatırımlar olundu. Yəni biz hər zaman, həm də Ümid Partiyası sonra biz qeyd eləmişdik ki, zamandakı investisiyalar elə istiqamətə qoyulmalıdır ki, heç olmasa hər bir dollar, hər bir yatırılan, investisiya edilən hər bir dollar heç olmasa 1 sent və yaxud da 10 qəpik Azərbaycana gəlir gətirə bilsin. Lakin biz fərqli istiqamətlərə, yəni dediyiniz kimi divarların, nə bilim infrastrukturun və s. hansı ki, bunların özü də zaman keçdikcə xidmət özünə belə deyək də amortisasiyasına xərc qoyulan bir sahələr oldu. Yəni zaborla çəkirik, bir müddətdən sonra uçur, dağılır, yenidən bərpa etmək lazım olur və yaxud da yollardır və yaxud da və s. və s. Yəni vəsaitlər xaricdən gələn, neftdən gələn gəlirlərimizi düzgün istiqamətdə bölüşdürə bilinmədi. Və sizin manatın ölməsi ilə əlaqədar bu gözlənilir, bizə qarşı hansı təhlükələri gözləyir. Yenə dediyim kimi, biz yenə də Azərbaycan olaraq yenə də neftdən asılıyıq. Və Azərbaycanda... O rəqəmləri hər gün deyirik, neft ya artdı, ya azaldı. Deməli, artanda rifahımız yaxşıdır, azalanda bizi təhlükə təhdid edir hər an. Bir mənalı şəkildə. Çünki bu günləri Azərbaycanın büdcəsində neftin bir barelinin qiymətini, Azerlight bir barelinin qiymətini 70 dollardan götürülübdür. Və təsəvvür edin ki, bu günləri neftin qiyməti artıq 70 dollar civarındadır. Yəni 70-74 dollar arasında oynayır, yuxarı, aşağı hərəkət eləyir dünya bazarında. Və sabah 70-in altına düşərsə Azərbaycanı nə gözləyir? Onu siz dediyiniz həmin o qiymət artımları, inflyasiya səviyyəsi və s. yəni bu gözləyir. Ona görə də qeyd etdiyim kimi neftdən asılılığı azaltmaq lazımdır və idxaldan asılılığı azaltmaq lazımdır bir mənalı olaraq. Bu idxaldan da, yenə dedim, idxaldan da ölkənin asıllığını azaltmaq üçün yerli istehsalı stimul vermək lazımdır, yerli istehsala təkan vermək lazımdır. İstəyir kənd təsərrüfatı sahəsi olsun, istəyir sənaye sahəsi, sənaye kompleksləri tikilməlidir, sənaye müəssisələri tikilməlidir. Siz də, biz də hər zaman, hər yerdə car çəkərək qeyd edirik ki, zavodlar, fabriklər olmalıdır, iş yerləri olmalıdır, insanlar normal gəlir əldə etməlidir. Lakin çox təəssüf sizinlə qeyd etmək istəyirəm ki, bu günləri Azərbaycanda biz dediyimiz səviyyə hələ də hökumət həmin səviyyəni gətirib formalaşdıra bilməyibdir. Deməli, mən rəylərə baxmaq istəyirəm. 700 nəfər var canlı yayımda. Əziz tamaşaçılar, verilişimizi lütfən bəyənin və paylaşın. İkram yazır ki, 82,5% olan yağ Rusiyanın vilayətlərində marketdə 750 rubldur. 25% market üstünə əlavə edib 750 rublə satır.
topdan satış qiymətini özünüz hesablayın. 750 rubl heç bizdə 15-13 manat falan eləyir. Yəni bu Rusiyada belədir deyir hər halda. Çünki Rusiya özü istehsal edir. Özü istehsal. Rusiyanın yerli istehsalıdır ona görə. Bəli. Amma biz Rusiyadan ithal eləyəndə istər-istəməz Amma biz öz yerli məhsulumuzu neçəyə satırıq? Mən baxıram ki, yerli məhsul üstünə yazılıb, nə bilim, Qaraçuxur qəsəbəsi. Baxırıq ki, onun da qiyməti 19-20 manat. Baxın, baxın, Ləman xanım, Qaraçuxur qəsəbəsi yazdığına görə fiziki şəxs demək istehsal eləyir bunu. Bu da siz bayaq dediyiniz məsələdir. Yəni bu fiziki şəxs öz həyətində, Qaraçuxurda heyvan saxlayıb, yəni satışa çıxartmır bunu. Bunu xaricdən yenə də alır və burada qablaşdırır, üstünə yazır ki, fiziki şəxs filan İçinə də sava yağını qatırır. İçinə də qatqısını qatır. 1 kiloqram yağdan 2 kiloqram düzəldir hər halda. Bəli, tam da doğru. Yəni onu demək istəyirəm. Yağların tərkibi də bir ayrı müzakirə mövzusudur. Yəni onu şəxsən mən məsələn o yerli istehsaldan qaçıram, amma indi məlum olur ki, sən demə ümumiyyətlə Azərbaycanda tutaq ki, mən alıb Alman yağı yeyəcəm, o təmiz Almaniya yağı deyil. Onun da içinə qatqı varmı mütləq? Onu bilirsiniz, onu mən iddia eləyə bilmərəm indiki vəziyyətdə. Çünki buna dövlətin xüsusi qurumları var. Qida Təhlükəsizliyi Agentliyi var, bilirsiniz. Var. Zaman-zaman Üzdə var, sözdə var. Yəni mütləq şəkildə bunlar hamısı yoxlanılmalıdır. Bunu nə Ləman Ələşrəf qızı, nə Anar İsayev bunu fərd şəklində. Biz sadəcə olaraq bunu ictimailəşdirə bilərik. Biz həm dövlətin lazımi strukturlarına çatdırmaq üçün biz bunu ictimailəşdirə bilərik və dövlət qurumları da bundan məşğul olmalıdır. Bilirsiniz ki, yağ olsun, digər məhsullar olsun, fərqi yoxdur. Ümumiyyətlə, ərzaq dövlətin strateji marağında olan məsələdir. Çünki bu əhalinin sağlamlığı xüsusilə burada önə keçməlidir. Buna fərdi şəkildə kimsə bununla mübarizə apara bilməz. Bunu ancaq mütləq şəkildə dövlət öz əlin qoymalıdır. Çünki bunlar, bayaq qeyd ediyim kimi, sərhəddən keçir, gömrükdən keçir və orada yoxlanışdan keçməlidir. Sonra onun qiymətinə nəzarət olunmalıdır. Yəni, topdan satış qiyməti, o marja deyil. Görürsünüz, orada qeyd edilir ki, Rusiyada tutaq ki, market alır və öz marjasına o 25% gəlirini onun üzərinə qoyur. Bizdə isə necədir? Bizdə isə alınan məhsulun, xaricdən alınan məhsulun üzərinə siz baxsanız və bu günləri biz monitorinq aparsaq, 100%. 100% hətta. Və hətta 100% elə məhsullarımız var ki, 100% üzərinə qiymət artımı var. Yəni, bu nəzarətdə saxlanılmalıdır əslində. Yəni, hətta qida məhsullarını qoyaq bir qırağa, trikotaj məhsullar olsun, geyim məhsullar olsun, dediyim kimi 80, 100, 150% üzərinə marja gəlinir. Bunlara nəzarət olmalıdır. Amma Qida Təhlükəsizliyi Agentliyi xüsusilə bu yağ məsələlərində bu hər zaman işıqlandırılır. Sizin efirlərdə, siz də dəfələrlə bu barədə qeyd eləmisiniz ki, bu bir mənalı olaraq insanların, ölkə əhalisinin genofonduna təsir göstərən, sağlamlığına təsir göstərən bir məsələdir. Dövlət bunu görür. Əgər siz bilirsinizsə bunu, mən bilirəmsə, hər kəs biliriksə, deməli dövlət bunu bilir. Və niyə bir qabaqlayıcı, önləyici tədbirlər görülmür? Niyə yəni vəziyyət bu qədər belə deyək? Valla, yəni kritik vəziyyəti biz yenə deyirəm, biz burada müzakirə nəticəsində də bunu qeyd edirik hər zaman. Yəni dövlət dediyimiz dövlətin qurumlarından söhbət gedir. Yəni hakimiyyət qollarından söhbət gedir burada. Nəzarət edən qurumlardan söhbət gedir ki, yəni hər halda onu da onlardan soruşmaq lazımdır ki, nədən siz hər kəsin dediyi, hər kəsin bildiyi bir məsələni işıqlandırıb və yaxud da qarşısını almaq üçün bir tədbirlər görmürsünüz. Bilmirsinizmi ki, yağın tərkibində qatqılar var? Bilmirsinizmi ki, tutaq ki, digər məhsulların... Bəs qiymətlərin tənzimlənməsi üçün? Qiymətlərin tənzimlənməsi üçün belə deyək də, qiymət tənzimlənməsi burada əslində azad bazarda, belə deyək də, bu qiyməti tənzimləyən bazar olur. Azad bazar iqtisadiyyatında qiymətə təsir göstərən amillərdən əsası bazarda tələb təklif məsələsidir. Bəli, bu keyfiyyətə uyğun olmaq. Məsəl üçün, müəyyən məhsullar var ki, biz onları qeyd edirik. Məsələn, brend mallar deyirik, marka məhsullar deyirik ki, bunların istər-istəməz qiyməti yuxarı olur. Bazar tənzimləməsi, mən bunu qeyd etmək istəyirəm ki, əslində, belə deyim də, Azərbaycanda bu bazar tənzimləməsinə də etibar yoxdur. Niyə yoxdur? Çünki bizdəki bazar monopoliyadadır. Açıq demək lazımdır bunu. Yəni, bu günləri, bayaq siz saydınız, yağ olsun, digər məhsullar olsun, strateji məhsullar olsun, ərzaq məhsullar olsun. Yəni, bunlar hamısı demək olar ki, bir və ya bir neçə şəxsin nəzarəti altındadır. Yəni, bu monopoliya istər-istəməz
Monopoliyanı mən bilirsiniz nəyə görə qeyd etmək istəyirəm. Bazarda siz də yağ gətirib satırsınız, mən də yağ gətirib satıram. Yəni belə aydınlaşdırmaq üçün misalla izah edeyim. Siz də yağ gətirib satırsınız, mən də yağ gətirib satıram. Eyni keyfiyyətdə və yaxud da ki, fərqli keyfiyyətlərdə. Burada artıq mənim marağım ondadır ki, sizin bazara təsir göstərmək üçün, yəni öz məhsulumu təklif edib, daha çox qazanc əldə etmək üçün, daha çox məhsul satmaq üçün qiymətə özüm təsir. Marja dediyim, bayaqdan ki, biz o qazanc deyirik, üzərinə qoyduğu, mən istəyərəm ki, mizer olsun orada. Mənim malım satılsın və çox gəlir əldə edeyim. Bu artıq bazar tələb təklifə uyğun bir bazar iqtisadiyyatının tələbidir. Lakin Azərbaycanda dediyim kimi monopoliya olduğuna görə müəyyən dərəcədə, tam olaraq demirəm, tam əvvəlki kimi monopoliya Azərbaycanda yoxdur demək olar ki, amma yenə də təsir mexanizmləri var. Məsələn, bir neçə adam tutalım ki, bu məhsulu gətirə bilir. Başqa heç bir sahibkara imkan, amma açılmalıdır, bütün hər kəs üçün açılmalıdır. Yağı dediyiniz bir nəfər, iki nəfər, üç nəfər yox. Rəqabət məcəlləsi. İstəmirəm, bunu istəyirəm. Və burada istər-istəməz o rəqabət olan şəraitdə avtomatik qiymətə təsir göstərir. Məcəlləmiz də qəbul olundu da. Olundu, işlək deyil də, belə başa düşürəm. Hansı qəbul olunan qərar işlək olub Azərbaycanda? Rəqabət məcəlləsini biz deyirik, qəbul olundu, amma bu günləri onu görüm təsir göstərən mexanizmi işləyirmi? Yox, hələ ki, mexanizm işləmir. O nöqteyi nəzərdən, bayaq qeyd etdiyim kimi, bazar tənzimləməlidir, amma xanım bunu. Bunu mən baha gətirib baha qoysam, məndən başqa gətirənlər çox olduğuna görə mənim malım qalacaq, məhsulum qalacaq öz əlimdə, sata bilməyəcəm, realizasiya eləyə bilməyəcəm. Və nəticədə nə olacaq? Mən də məcbur olacam bazarla ayaqlaşmağa. Yəni bazar qiymətlərinə uyğun öz qiymətimi tənzimləməyə. Bu nöqteyi nəzərdən qeyd etmək istəyirəm ki, bəli, rəqabət formalaşmalıdır. Hər iki sahibkarların hamısına bərabər şərait yaradılmalıdır. Burada sən mənimsən, sən məndən deyilsən prinsipi işləməməlidir. Bazarın öz tələbi var. Qiymətə təsir göstərən amillərdən əsas məsələ ondan ibarətdir. İkincisi, tələb təklif məsələsi mən qeyd elədim. Bazara nə qədər çox məhsul təklif olunarsa, bir o qədər qiymət ucuzluğu yaranar. Amma Azərbaycanda yenə də deyirəm, təklif eləyən bir-iki nəfər olduğuna görə qiymətə də onlar təsir göstərə bilirlər. Məsəl üçün, mən gətirirəm, məndən başqa heç kim gətirmir, tutaq ki, hansısa bir məhsulu və istədiyim marjanı qoyub satıram. Mənim gətirdiyim məhsula alternativ yoxdur. Çünki gətirdiyim hamısı mənəm. Təbii, meydanı mənim olacaq. Demək ki, mən qiyməti mən təyin edirəm. Artıq burada alıcı qiymət təyin edə bilmir. İstehlakçı burada qiymət təyin edə bilmir. O nöqteyi nəzərdən birinci növbədə mütləq şəkildə sahibkarlığın inkişafına dəstək lazımdır və şərait yaradılmalıdır. Məsəl üçün, bayaqdan biz qeyd edirik ki, bütün demək olar ki, məhsullarımızın hamısı xaricdən gəlir, ixal edirik. Demək, biz nə etməliyik? Biz müəyyən dərəcədə gömrük güzəştlərinə getməliyik. Müəyyən dərəcədə vergi güzəştlərinə getməliyik ki, qoy ölkəyə daha çox mal gəlsin və bolluq yaransın. Bolluq yarananda istər-istəməz qiymətə təsir göstərəcək. Mən təşəkkür edirəm sizə, Anar bəy. Çox sağ olun maraqlı söhbət üçün. Əziz tamaşaçılar, sizə də təşəkkür edirəm. Verilişimizi lütfən bəyənin və paylaşın. Qarşıda görüşəcəyik. Xəbərlərimiz var və xəbərlərlə birlikdə sizinlə qarşınızda olacaq. Salamat qalın.